من أتى 70 فريدة فيما سواه من الشهر من الشهور. Kim bu ayda bir dənə namaz qıla, məsələn, vacibi namazı qıla, adı günlərdə qılsaydı namaz, 70 dənə adı günlərdə qılınan namazın savabına bərabərdir. Arxasıca Peyğəmbər özü buyurdu, kim bir dənə bu ayda bir dənə ayə tilavət eləyə, bir dənə ayə, yolla gersən də, inna ənzəllahu fi leylətil qədr. Qutardı. Deyib, bir dənə Quran-ı kərimi xətm elədin sən, qutardı getdi. Elə bir Quranı oxudun, əvvəldən axırcan Quranı açdın, oxudun, bağladın. Sənə bu savab verilir. Rəhmətdir yoxsa yox? Rəhmətdir də gəlib sizə də. Allah verib də paylayır rəhmətin ki, gəlin mənə tərəf. Gəlin mənə tərəf, məndən uzaq düşməyin. Bu ay elə aydı. İmam Səccad buyurur, salam olsun sənə, ey o ay ki, sən gəlməmiş sənin yolunu gözləyirdim. Salam olsun sənə, ey o ay ki, sən gəlməmiş sənin yolunu gözləyirdik, amma indi gəlmisən hüzünlənmişik. Adam hüzünlənər. Gəlmisən deyir, hüzünlənmişik. Bilirsən niyə hüzünlənmişəm, İmam Səccad deyir. Ona görə hüzünlənmişəm ki, çıxıb yiyəcəksən axı. Sən çıxıb gedirsən yenə, niyə gəldin axı gedirsən? Mən sənə yolunu gözləyirdim, getməyəsən. Ona görə deyirlər, kim Ramazan ayını dərk eləsə, deyər, bütün il kaş Ramazan ayı olaydı. Kaş bütün il Ramazan ayı olaydı. Böyük insanların arzusudur ki, öləndə oruc ağızdan ölsün. Böyük insanların. Hətta mən, adamlar mənə deyiblər ki, var o insanlar ki, ilin bütün günü oruçdurlar ki, öləndə oruc ağızdan ölsünlər. 2-3 dənə istisnai haram günlər var, onlarla işim yoxdur. Qurbandı, fitirdi. İlin bütün günün oruçdur, 60 ildə oruçdur ki, öləndə bir dənə oruca düşsün bu adam. İftarını o cənnətdə versinlər. Desinlər, buyur, Kövsər bulağından məsələn, versinlər, buyur, iftarı bu Kövsər bulağından atıram. İnsan da var belədir də, mənəviyyat aşiqidir. Mənəviyyatı qaçır. İnsan var mənəviyyatdan qaçır. İnsan var, mənəviyyata qaçır. Sən gözəl aysan. Bu ay həm insanlarla, həm Allahla ünsiyyəti gözəlləşdirmək üçün gözəl bir aydır. Həm Allah deyib, mənlə ünsiyyəti düzəld, həm bəndələrlə. Bəndələrlə ünsiyyəti düzəld bu mənada ki, ac qal, canınla yaşa görə aclar nə çəkirdi. Oturub rahat ki, yiyirdin Allah deyir. İndi bir dənə ac qal gör aclar nə çəkib. Ac qal gör aclar nə çəkib. Əziyyətə qatlaş ki, duyasan, acların dərdini başa düşəsən. Allah istəyir biz insanları sevək. Bu ay məhəbbət ayıdır. Bu ayda Allah ac saxlayır ki, biz fəqirləri başa düşək. Fəqirləri dərk eləyək. Bilək fəqirlər nə çəkir. Bu ayda hətta statistika göstərir, bunu mən dəqiq söz deyirəm, bu ay elə bir aydır ki, Ramazan ayı. Hətta cinayətlərin sayı azalır bu ayda. Gidin, oxuyun görürüz. Nə qədər bərəkətli aydır gəlib bizimsə. Allah bu ayı verib ki, insanlar Allahla ünsiyyətini gözəlləşdirsin. Peyğəmbər buyurur, hələ Şəbaniyyə xütbəsində, Əyyuhən nas. Ay insanlar, inna əbvabəl cinan fi hazə şəhr müfəttəhə. Bu ayda cənnətin bütün qapıları üz-üz açılıb. Cənnətin bütün qapıları üz-üz açılıb. Bağlamayın, bu qapıları üz-üzə. Cəhənnəmin bütün qapıları bağlanıb, açmayın cəhənnəmin qapılarını üz-üzə. Hayıfdır. Amma diqqətli olun. Neçə gün qalıb diqqətli olun. Gedin bu gündən səcdəyə. Xanımlı kişili, hamınıza tövsiyə edirəm, özümə tövsiyə edirəm. Gedin bu gündən səcdəyə. Yalvarın Allaha ki, ay gələndə oruç tutmaq nəsib olsun. Bunu çox dua eləyin. Deməyin, onsuz tutacaq. 100% mən tutacam, hər il tutmuşam. Bu sözləri qoyun kənara. Allaha sığınması tuta bilmərik. Gedin səcdəyə, yalvarın Allaha. Olacaq bəzi insanlar tuta bilməyəcəklər. Bəzi insanlar məhrum olacaqlar baytan. Yalvarın Allaha ki, tuta biləsiniz.
Quranın məntiqidir. O insanlar ki, günah eləyəcəklər, günah eləyən insanlar bəzi ibadətlərdən məhrum olacaqlar. Tövbə eləyin. Uhud müharibəsində, o ki, Uhud müharibəsində Peyğəmbəri tənha qoyub qaçdılar. Bir neçə insan qaldı Peyğəmbərin yanında. Nə qədər insan Peyğəmbəri qoyub qaçdı, Quran belə izah edir. Biz siz dinliyə qoydunuz, qaçdınız. Çünki siz günahlar ki, eləmişdiniz. Günahlar sizi Peyğəmbərin yanında olmaqdan məhrum elədi sizi. Siz cihad meydanını tərk elədiniz, qaçdınız. Cihad meydanında şücaətlə dayanmaq məgər hər insan işidir? Hər insan işidir. Allah gələk nəsib eləsin. Günah insanı qoymaz. Günah insanı qoymaz. Ramazan ayının o qədər bərəkətli orucunu rahat şəkildə hamı tuta bilsin. Günahlarımız ayaqlarımızı zəncirləyəcək, əllərimizi zəncirləyəcək. Qoymayacaq orucu tutmağa. Amma tövbə eləyək. Allaha sığınaq. Allahdan istəyək. Elə bir aydır ki, hər gün mələklər oruç tutanlar üçün dua eləyəcək, istiğfar eləyəcək. Hər gün. Hər gün mələklər dua eləyəcək, istiğfar eləyəcək. Deyəcək, Allah bu oruç tutanı bağışla. Allah da deyir, hansı mələk ki dua elədi, mən o duasını qəbul edəyəm. Özdə bu istidahida, səbirlə, təmkinlə, diyanmısan tutursan. Səbirlə.